günler olsun, hörmətli tamaşaçılar. Hoş gördük hər birinizi. İki Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izləyirsiniz. Oktyabrın 30-u Azərbaycan üçün önəmli bir layihənin, Bakı-Tiblisi qaç dəmir yolu xəttinin açılış mərasimi baş tutdu. Həqiqətən də möhtəşəm səviyyədə keçirilən açılış mərasimində Türkiyənin dövlət başçısı, digər ölkələrin isə rəsmi nümayəndələri iştirak elədilər. Bugünkü verilişimizdə məhz Bakı-Tiblisi qaç dəmir yolu xəttinin Azərbaycan üçün, eyni zamanda layihənin strateji və tarixi əhəmiyyətindən danışacağıq. Təbii ki, tək deyiləm, studiyamızın qonağı Milli Məclisin deputatı Azər Badamovdur. Azər müəllim, xoş gəlmisiniz verilişimizə, xoş gördük sizi. Azər müəllim, mən əvvəldə də qeyd elədim ki, həqiqətən də Bakı-Tiblisi-Qars dəmir yolu xəttinin açılış mərasimi həqiqətən də Azərbaycan üçün çoxdan gözlənilən tarixi bir məqam idi və dünən biz bu məqama hər birimiz şahid olduq. İlk olaraq təəssüratlarınızı almaq istəyirəm. Bax, bu önəmli layihənin Azərbaycan üçün tarixi və strateji əhəmiyyətini necə şərh edərdiniz? İlk öncə qeyd etmək istəyirəm ki, oktyabrın 30-unda, yəni dünən, cənab prezidentin rəhbərliyi altında Türkiyənin prezidentin iştirakı ilə Gürcüstanın, Qazaxıstanın, Özbəkistanın baş nazirləri, Tacikistanın, Türkmənistanın dövlət rəsmiləri ilə bir yerdə qeyd elədiyiniz Bakı-Tiblis-Qars dəmir yolu layihəsinin açılışı oldu. Bu layihə açılışı günü Azərbaycan üçün əlamətdar bir günü idi. Bu layihə Azərbaycan üçün tarixi bir günü idi. Qlobal əhəmiyyətli bir layihə idi və xüsusilə qeyd etmək istəyirəm ki, bütün dünya mediası mərkəz diqqət mərkəzində dünən Azərbaycan idi. Mən izləmişəm beynəlxalq mətbuatı da, bütün mətbuat orqanlarında Azərbaycan Bakı-Tiblisi-Qars dəmir yolundan danışırlar, bu layihənin beynəlxalq əhəmiyyətindən danışırlar. Yəni, bu çox önəmli bir layihə idi. Bakı-Tiblisi-Qars dəmir yolu layihəsi icrası məhz Azərbaycanın rəhbərliyi ilə baş tutmuşdur və bu layihə Azərbaycan, Gürcüstan, Türkiyə arasındakı möhkəm dostluğun əsasında həyata keçirilmiş bir layihədir. Bu layihə Azərbaycanın dünya nəqliyyat xəritəsində edəcəyi bir yeni bir tarixi dəyişiklik kimi başa düşmək olar. Çünki heç vaxt Bakı-Tiblisi-Qars arasında dəmir yolu olmamışdı. Bakı-Tiblisi arasında var idi, ancaq Tiblisi-Qars arasında bu dəmir yolu yox idi. Bu dəmir yolun icrası, inşası bir xəyal kimi görsənirdi. 2007-ci ildə imza atılanda bu layihəyə müqavilə bağlananda bəzi xarici dairələr bunu bir reallığa uyğun gəlməyən bir xəyal kimi qeyd edirdilər. Amma elə olur ki, Azərbaycan iqtisadi gücü, dövlət başçımızın qətiyyəti və iradəsi xəyallarda reallaşdırır. Və bu reallaşıb, dönəmləri bizim hamımızı çox sevindirirdi. Bütün Azərbaycan sevinir buna. Həm də ki, tək ki Azərbaycan yox, Türkiyə, Gürcüstan, həm də ki Orta Asiya ölkələr də bizim sevincimizə qatılıblar. Və o ölkələrin tədbirdə iştirak edən dövlət başçıları, rəsmi nümayəndələri də öz sevincini bizimlə bölüşübdür. Böyük bir tarixi hadisədir. Bu tarixi hadisə dünyada Azərbaycanın rolunu göstərdi, yerini göstərdi və bir daha deməyə imkan verdi ki, Azərbaycan öz üzərinə götürdü bütün öhdəlikləri, beynəlxalq öhdəlikləri, beynəlxalq projeləri, çox müvəffəqiyyətlə həyata keçirir. Biz qeyd elədik ki, layihə həqiqətən də ölkələri də bir növ birləşdirir və dostluq və qardaşlıq münasibətlərini möhkəmləndirir. Bu mənada Azərbaycan-Türkiyə arasında onsuz da ki, tarixə söykənən güclü bir qardaşlıq əlaqələri mövcud idi. Amma layihə həmçinin Azərbaycanla Türkiyənin eyni zamanda regionda bizim üçün önəmli tərəfdaşlardan biri olan Gürcüstanla da əlaqələrini möhkəmləndirdi. Bax, bu üç dövlətin bu səbkidə birliyini necə şərh edərdiniz? Təbii ki, dünənləri açılış mərasimində hörmətli cənab prezidentimiz də bu mövzuya toxundu. Bu layihənin reallaşmasının bünövrəsində Azərbaycan, Gürcüstan, Türkiyə arasındakı dostluq münasibətləri dayanır. Yəni, dəmir yol layihəsi elə bir layihədir ki, bu ölkələr bir-birinə dəmir yol vasitəsilə bağlayır. Artıq bu əməkdaşlıq, bu bağlantı daha da möhkəmlənibdir.
Yəni bu gələcəyə də bu dostluq münasibətlərinin inkişafına xidmət edəcəkdir. Bu layihə təkcə Azərbaycan üçün gəlir gətirən layihə deyil, həm də ki region ölkələri üçün, məsələn, hələ qeyd etdiyimiz Türkiyə ilə Gürcüstan üçün də böyük mənfəətlər gətirəcəkdir. Bunun açılış mərasimində Türkiyənin prezidenti cənab Erdoğan da xüsusilə qeyd elədi ki, Bakı-Tbilisi Qars layihəsinin icrasından bağlı ölkəsində, Türkiyədə də çoxlu iş yerləri açılmışdır. Məsələn, Mersin limanın tikintisi, Türkiyədə İstanbulda su altı keçidin tikintisi, məhz Bakı-Tbilisi Qars yolunun, bu layihənin davamı kimi qeyd elədi. Yəni, bu layihə bizimlə bir yerdə əməkdaşlıq etdiyi və bu layihədə iştirak edən ölkələrin öz ölkələrində yeni iş yerlərinin yaradılmasına, yeni biznes strukturlarının inkişafına xidmət edəcəkdir. Bu da ki, təbii ki, ümumi dostluğumuzun möhkəmlənməsinə gətirib çıxardır. Azər müəllim, siz qeyd elədiniz ki, Bakı-Tbilisi-Qars dəmir yolu xətti həqiqətən də bugün dünyanın nəqliyyat sektorunda yeni tarixi bir cığır açacaq. Amma gəlin əvvəlcə ölkəmizdə bu sektora göstərilən diqqət və qayğıdan danışaq. Çünki möhtəşəm açılış mərasimində cənab prezident də vurğuladı ki, Azərbaycanda bu dəqiqə nəqliyyat sektoru ən çox sərmayə qoyulan sahədir. Ümumiyyətlə, cənab prezidentin uzaq görənli ondadır ki, Azərbaycan bütün infrastruktur inkişaf etdirmək istiqamətində neçə illərdir tapşırıqlar verir, proqramlar imzalayır. Və məhz bu proqramların sayəsində ölkəmizdə 11 min kilometri quru yol tikilmişdir. İndi isə Azərbaycanı beynəlxalq logistika və nəqliyyat mərkəzinə çevirmək istiqamətində layihələr icra olunur. Qeyd elədiyimiz Bakı-Tbilisi-Qars layihəsi də bu istiqamətə xidmət edən bir layihədir. Bundan əlavə Şimal-Cənub dəhlizi artıq reallaşmaq üzrədir. Bu layihədə əgərləri bu qeyd elədiyimiz Bakı-Tbilisi-Qars layihəsi tarixi İpək yolunun davamı kimi qeyd olunaraq Çindən çıxan yüklərin Qazaxıstan vasitəsilə Azərbaycandan keçirək Türk, Gürcüstan və Türkiyəni Avropa çatdırmaq nəzərdə tutulursa, Cənub Şimal dəhlizi isə Hindistandan gələn yükləri Pakistandan, Pakistandan İrana, İrandan Azərbaycan, Azərbaycan Rusiya və Avropa çatdırmağını nəzərdə tutulmuşdur. Yəni, görürsünüz, Azərbaycan artıq kommunikasiya mərkəzinə çevrilir. Bundan əvvəl həyata keçirilən Bakı-Tbilisi-Ceyhan neft kəməri, Bakı-Tbilisi-Ərzurum neft-qaz kəmərləri və hətta indi yekunlaşmaq üzrə olan Cənub qaz dəhlizi layihəsi böyük qlobal layihələrdir. Yəni, Cənub qaz dəhlizi layihəsi Avropa kimi böyük bir qitəyə üçün alternativ enerji resurslarını təmin edəcək bir layihədir. Çox böyük, önəmli bir layihədir. Bu Bakı-Tbilisi-Qars layihəsi də Asiyadan keçən yüklərin Avropa çatdırılmasında bir alternativ layihədir və bu layihənin önəmi də xüsusilə qeyd olundu. Avropanın Asiya arasında il ərzində 240 milyon ton yük mübadiləsi həyata keçirilir, icra olunur. Və bu layihəni əgərləri biz bu layihədə həmin yük daşımaların 10%-ni cəlb edə bilsək, bu 24 milyon ton yük təşkil edir. Yəni, bu böyük vəsaitlər, böyük pul, böyük mənfəət gətirəcək ölkəmizə. Yəni, eyni ilə də Cənub-Şimal dəhlizdə Azərbaycana böyük mənfəət gətirəcəkdir. Eyni ilə həmin layihə üzrə də çoxlu yüklər daşınacaqdır, milyon tonlarla yüklər daşınacaqdır və bütün bu layihələr həyata keçirilməyə başlanandan sonra, yəni artıq Bakı-Tbilisi-Qars layihəsinin icrası dünən artıq ilk yük qatarı yola salındı və Cənub-Şimal dəhlizinin də açılışı yekunlaşandan sonra orada da yük qatarın yola salma mərasimi olacaqdır və bu layihələrin mərhələ şəkildə həyata keçirilməsi və həmin layihələrə əlavə yüklərin cəlb edilməsi, ölkələrin cəlb olunması layihələrin gəlirliyini artıracaq ölkəmizə böyük və uzun müddətli mənfəətlər gətirəcəkdir. Biz danışdığımız mövzularda tez-tez qeyd elədik ki, Azərbaycanda bu ilk layihə deyil, Bakı-Tbilisi-Qars, Bakı-Tbilisi-Ceyhan, Ərzurum və s. çox layihələrə Azərbaycan artıq gənc və müstəqil dövlət olaraq imza atır. Necə düşünürsünüz? Bax, bu layihələrin həyata keçirilməsinin əsas
səbəblərindən biri də ölkəmizdə olan o sabitliyin bərqərar olması deyilmi? Təbii ki, hər bir qlobal layihəyə yeni bir təhlükəsizlik mənbəyidir, yeni bir sabitlik mənbəyidir. Bakı-Tbilisi-Qars layihəsi də həm sabitliyin, həm təhlükəsizliyin təmin olunmasına töhfə verən bir layihədir. Bakı-Tbilisi-Ceyhan layihəsi də eyni ilə, Bakı-Tbilisi-Ərzurum layihəsi də, Cənub-Qaz dəhlizi də, bütün bu layihələr Azərbaycanın gələcək illərdə də təhlükəsi təmin edəcək bir layihələr. Çünki bu layihələr tək Azərbaycan yox, bütün dünya üçün maraqlı layihələrdir. Dünən açılışı olan Bakı-Tbilisi-Qars layihəsi haqqında Avropa ölkələri öz təsiratlarını bölüşdürürlər və onlar da bu layihənin çox önəmli, çox vacib bir layihə kimi qeyd edirlər. Avropa məkanı üçün vacib bir layihə kimi qeyd edirlər. Çünki artıq bu trans xətt ilə, nəqliyyat xətti ilə yük daşımalar alternativ, yəni ondan əvvəlki daşınan, yük daşınan nəqliyyat xətlərindən dəfələrlə vaxta qənaət etməsinə gətirib çıxardacaq, məsafənin azalmasına gətirib çıxardacaq. Bu da təbii ki, bu daşınan yüklərin maya dəyərinin aşağı düşməsinə, daha da mənfəət götürməsinə, biznes strukturlarının daha da çox mənfəət əldə edilməsinə xidmət edəcəkdir. Yəni, hər bir layihə özü özlüyündə, regionda sabitliyin və təhlükəsizliyin qarantı şəklində özünü təqdim edir. Azər müəllim, təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. İsti-isti bizim məlum sözgədən layihə ilə bağlı suallarımızı cavablandırdınız. Şərhlərinizi bizimlə bölüşdünüz. Təşəkkür edirik. Belə hörmətli tamaşaçılar, siz iki saylı internet televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Sonda bir daha nəzərinizə çatdıraq ki, bugünkü verilişimizin qonağı Milli Məclisin deputatı Azər Badamov oldu. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, siyasi baxış verilişinin növbəti buraxılışında görüşmək ümidi ilə hələlik.